Tərtər sakini icra başçısının onun torpağını mənimsədiyini deyib. Gedirəm prezident administrasiyasına, girirəm Zeynal Nağdəliyevin qəbuluna, sənədlərimə baxır deyir. Bu nə öz başınalıqdır. Dəstəyi götürüb başçıya zəng vurur. Deyir, cəmaatın torpağını qaytar özünə. Başçı da xəttin o başından deyir ki, baş üstə. Rayona qayıdıb gedirəm başçının yanına, deyir sən kimsən ki gedib mənə oralardan zəng etdirirsən. Mənim heç kimdən qorxum çəkinəcəyim yoxdur. Özünə əziyyət verib gedib oralardan zəng etdirmə. Nə qədər ki bu rayondayam, o torpaq mənimdir. Bunu Tərtər rayonunun Hacı Qərvənd kənd sakini Nazlı Mehdiyeva deyir. Nazlı Mehdiyeva 2013-cü ildə təsərrüfatını genişləndirmək üçün Tərtər rayon icra hakimiyyətinin keçmiş başçısı Ceyhun Cəfərovla icarə müqaviləsi bağlayaraq Boz İrəmə adlanan ərazidə 265 hektar əkinə yararsız torpağı 25 illik icarəyə götürüb. Həmin sahədə heyvandarlıq təsərrüfatı qurub və 20 ailəni bu təsərrüfata cəlb edib. Ancaq deməsinə görə insanlar bu təsərrüfatdan cəmi 3 il dolana biliblər. Belə ki Ceyhun Səfərovdan sonra icra hakimiyyətinə başçı təyin olunan Müstəqim Məmmədov 2016-cı ildə heyvandarlıq təsərrüfatına əl qoyub. 4 ildir ki 20 ailə ac qalıb. Nazlı Mehdiyeva danışır. İcarəyə götürdüyüm torpağın vergisini vaxtında ödəyirdim. Bütün qanun qaydaları çərçivəsində hərəkət edirdim. O təsərrüfatdan dolanan ailələr şəhid, müharibə əlili, müharibə veteranı ailələri idi. Mənim özümün iki qardaşım və digər yaxın qohumlarım şəhid olub. 20 ailə o torpaqda öz işlərini qurub çörəyini qazanırdı. Başçı hamımızı o torpaqdan uzaqlaşdırdı. 4 ildir ki mən də daxil olmaqla o 20 ailə ac qalıb. Torpağa yaxın gedən kimi başçı polisləri ora töküb bizi döydürür. Nazlı xanım deyil, başçı ərazini ayrı-ayrı adamlara qanunsuz icarəyə verib. Biz orada min əziyyətlə heyvan yataqları, çobanlar üçün daldanacaq otaqlar düzəltmişdik. 4 ildir ki başçı bizim əziyyətlə qurub yaratdıqlarımızı halal malı kimi icarəyə verir, pul qazanır. Əkinə yararsız yeri patron şirkətinə illiyi 10 min manata icarəyə vermişdi. O şirkət də əkdi, heç nə bitmədi. Növbəti il daha icarə müqaviləsi bağlamadı. Çox gec anladılar ki, o torpaq sahələri yalnız heyvandarlığa yarayır, əkinə yararsızdır. Adam nə prezidenti, nə də vitse prezidenti sayır. Nazlı Mehdiyevanın icarə müqaviləsinin bitməsinə 18 il qalıb. Aidiyyəti qurumlara müraciət etməsinə baxmayaraq, torpağı hələ də özünə qaytarılmayıb və təsərrüfatını bərpa edə bilməyib. Bu adam nəinki prezident administrasiyasını, heç prezidenti, birinci vitse prezidenti də saymır. Birinci vitse prezident Mehriban Əliyevanın qəbulunda olmuşam. Özü qəbul etməyib, müavini qəbul edib, dinləyib deyib, təsərrüfatınız özünüzə qaytarılacaq. Prezidentə dəfələrlə yazmışam. İnanın ki, hansı qapılara gedirəm, haralardan bu adama zəng vururlar, bu adam heç kimi saymır. Cənab prezident, maskalıları biz tərəfə göndərin. Nazlı xanım sonda üzünü ölkənin başçısına tutur. O, İlham Əliyevdən həm də başçının fəaliyyətinin araşdırılmasını istəyir. Cənab prezident, Tərtər cəbhə bölgəsidir. 30 ildir ki erməni işğalçıları bu rayonu zəbt edə bilmir. Ancaq gördüyünüz Müstəqim Məmmədov rayonu tək başına zəbt edib. Tərtərdə yap binasının milyonlarla dəyəri olan əmlakını özəlləşdirib özünə şəxsi villa edib. Şəhərdə ticarət obyektləri, aptekləri, bahalı şəxsi maşınları, Göygöldə və başqa rayonlarda dəyəri milyonlara gəlməyən mülkləri, elə mənim icarəmdə olan torpağın üst hissəsində qaynanasının 250 hektar sahəsi var. Adam o qədər acgöz olmalıdır ki, şəhidin, müharibə əlinin ailəsinin heyvandarlıq təsərrüfatına da əl qoya. Biz tək erməninin baskısı altında deyilik. Bizim ermənidən də qorxulu yerimiz var. İcra başçımız, sizdən tək istəyimiz odur ki, o qara maskalı DTX əməliyyatçılarını biz tərəfə də göndərin. Başçının otağına kamera quraşdırsınlar, sonra oturun o kamera görüntülərinə baxın. Görün bizim rayonun başçısı vətəndaşlarla necə davranır. Küçə söyüşləri ilə qarşısındakı vətəndaşı necə aşağılayır. Deyəndə ki, mən şəhid ailəsiyəm, deyir qardaşların mənə görə ölməyib ki, sizə ümidimizi bağlayıb müraciət etdik. Hər zaman özünüz çıxışlarınızda deyirsiniz ki, vətəndaşlar mənə müraciət etsin. Buyurun. Biz 20 ailə ümid edirik ki, tezliklə başçı ilə bağlı lazımi tədbirlər görüləcək. 20 ailə heyvandarlıq təsərrüfatına, çörəyinə, ruzisinə, işinə dönəcək. Tərtərin icra hakimiyyətindən bildirilib ki, sualları yalnız icra başçısı cavablandıra bilər. Lakin Müstəqim Məmmədovla danışmaq mümkün olmayıb.